Bolluq ərazisində dükana girmişəm, baş qarışan moment dükana telefonunu götürmüşəm. İkinci hadisə deyin, onun kimin olub. Bir adam var, satmış onu. Yanlardan belə avuruq eləmişəm, telefon götürmüşəm, iPhone 5 götürmüşəm, Ulduzdan telefon götürmüşəm, Redmi götürmüşəm oradan da, Redmi 9 götürmüşəm, sonra götürmüşəm, Azadlıqdan götürmüşəm, oradan da Redmi 5 götürmüşəm. Dedim, sən bizim mənim telefonuma qoyursan, dedi, yox qaqa, yox, vallahi yox, belə yox. Dedim, onda sən yuxarı qalq, telefonumu ver, baxım, görürüm, mənim telefonumdur. Dedim, yuxarı qalq, bir dənə oradan müəllim səni gözləyir. Çıxdı, oradan da getdim, elə belə də olsun.